Göygöl rayonu ərazisində fəaliyyət göstərən Metroloji Doppler radiolokatorundan birbaşa alınmış radar təsvirlərinə əsasən 6 avqust səhər saat 10:30 radələrində Respublikanın qərb ərazilərində bulud sistemi izlənilmir və günəşli hava şəraiti qeydə alınır. Külək təsvirlərinə görə deyə bilərik ki, ərazidə zəif şimal-qərb kürəkləri müşahidə olunur. Proqnostik məlumatlara əsasən, yaxın 2 saat ərzində Respublikanın qərb ərazilərində əsasən yağmursuz günəşli hava şəraiti proqnozlaşdırılır.